İran'ın yeni prezidenti İbrahim Reisinin parlamentdə andiçmə mərasimi keçirilib. Mərasimə 73 ölkədən 115 rəsmi şəxs katılıb. Azərbaycan parlamentinin sədri Sahibə Qafarovanın başçılıq etdiyi nümayəndə heyəti də İran prezidentinin inaqurasiya mərasimində iştirak edib. Qeyd edək ki, iyunun 18-də İranda 13-cü prezident seçkiləri keçirilib. İbrahim Reisi 17,9 milyon, yəni səslərin 61,9%-ni qazanmaqla prezident seçkilərində qalib gəlib.